Gəl. Allah xanım, sizə qurban olum. Nə olur məni bu söhbətdən uzaq edin. Xahiş edirəm. Vallahi qorxuram. Səhərdən əl ayağıma sözümə baxmır. Həyəcan içindəyim, and ol Allaha. Vallahi and ol Allaha. Şahidlikdən başqa vallahi bu gücüm çatmır. Mən polis qapılarında qalmaq istəmirəm. Minarəni vermiş, Svetanı vermiş. Fərqi nədir? Siz elə bilirsiniz ki, Teymur onu orada qoyacaq, o pulunu verib çıxardacaq. Bəs mən nə edəcəm? Mən nə edəcəm, Afaq xanım? Mən qalacam axı. Vallahi istəyirsə atsın, kəsin. Vallahi siz töhmət verin, dərsimi alın. Vallahi heç nə deyəndə razıyam. Mən sənə heç Anam Allaha, dünən qırğındaydım da, mən Tofiq bunu bildi, Elçixana yaxın. Yəni dedi Lalə deyir, bu polis söhbətinə deyir qarışma da. Yəni mən bax şahidlik nə edirsiniz eləyirəm də. Hara deyirsiniz gedim eləyim. Məhkəmə başqa şeydir, polis başqa şeydir. Dedi mən hər şeyi qoyuram bir qırağa Afaq xanım, mən Teymurdan qorxuram. And ola Allah, Teymur Svetanı lap tutturduq. Teymur məni sakit qoyar bu məsələni. Dünən o polis nəfəri gəldi, Muxtar müəllim gəldi. Mən onunla söhbət elədim və mən ona açıq dedim ki, Lalə Şəfəqətova qorxur və mən həqiqətən ona görə, indi sənin dediyini mən biraz böyütdüm dedim ki, mən ona görə narahatam, onlar axmaq adamlardılar, qıza bir şey eləyər filan. Onlar deyirlər ki, biz başa düşürük. Və o mənə ağıllı bir təklif elədi ki, deyirəm, mən nəyə görə sizə deyirəm ki, bu adam polisə gəlməsin, siz onu çağırmayasınız, üz-üzə gəlməsin. Və onlar mənə söz verdilər ki, biz başa düşürük, qadın xeylaxıdır və ondan niyə qorxduğumuzu da başa düşürük. Amma deyir, siz heç narahat olmayın ki, onlar deyir, qorxaq adamdırlar, ciddi bir şeyə əl atmazlar, özü bilirlər ki, nəzarətdədirlər. Niyə deyir, Lalənin ərzəsi bizə lazımdır? Bizim əlimizdə deyir, köhnə ilə bağlı bir dənə heç olmasa ərzə olmalıdır ki, biz onu çağıraq. Mən də deyirəm, bunu yumuşaq formada eləyin ki, bu qız nə onunla üz-üzə gəlsin, nə sizə acelli ərzə yazsın. Bilirsən nəyə razılaşdıq biz dünən? Bax, vəkil də mənə dedi ki, Lalə, lütfü get şahidlik elə, qətnaməni udun, qətnamə ilə gedək, yaşıl işıq olacaq şu sizə üçün. Şahidlik eləyəcək, başqa şey istəməyəcəksiniz siz bundan. Mənlə razılaşdı və nəyə razılaşdı? Sənin bizim vəkilə verdiyin ərzə var ha. Eyni ərzənin formasını yazacaqdı. Yakıbı sən güya izahat vermirsən. Bitdi. Sənin qalacaqdı həmin ərzəyə imza atmağı, qurtardı getdi. O səhərdən ərzə yazdırmayacaqdı. Yox, yox, bilirəm. Yenə də polisə gedir axı bu söhbət. Polisə getməyəcək. Hə, hara gedəcək? Məhkəməyə gedəcəksən. Məhkəməyə gedirəm də onsuz da. Sonra sana qaracaqdır ki. Deyirəm ki, onsuz da məhkəməyə gedirəm də, amma polisə yazmayım da, adını yazın, böhtan olacaq. Polis gedəcək onun üstünə, o da gəlib bu biləndə söhbəti, mən uçurdar, alın dolu Allaha Teymur balacaq adam deyil. O da ərzə yazma, mən səndən şikayət eləyim. Hə? Ərzə yazma, mən səndən şikayət eləyim ki, Lalə Keçənin o işlərin içində olub. Sən də məcbur ol, izahat ver ki, amma mən heç nə eləməmişəm. O, bəs mən onun üçün görməmişəm axı, mən nətər deyim ki, gör, məsələn. Yox, mən səndən şikayət eləyəcəm ki, Sveta kartoçkaları Laləyə paylatdırıbdır. Başa düşdün? Sən izahat verəcəksən ki, mən paylamamışam, Miranə paylayıbdır. Onu istəyirsən? Nə, öyle eləyərəm də, nə qarım başqa. Sən deyəcəksən ki, məndən şikayət eləyib ki, sən gəlib paylamısan. Əgər səni dirərsə ki, o tutsalar zaten dirənmək ehtimalı olmayacaqdır. Onu bu dəfə buraxmaq istəmirik polis, başa düşdün. Bir var birinci dəfə qorxdu keçdi, bir var da ikinci dəfə. İndi bu vəziyyəti belə yaradarıq ki, mən səndən şikayət edirəm ki, mən şübhələnirəm ki, Lalə Şəfəqətova onları paylaşıbdır. Sən də məcbur olub ifadə verirsən ki, mən paylaşmamışam, Miranəyə paylaşdım. Bəs onlar da sonra Miranəni çağıracaqlar axı. Miranəni zaten vermişəm qızım, onu vermişəm. Miranəni onsuz da vermişəm. Onsuz Miranəni çağırsa yenə də onlar qarışacaq. Yenə söhbətin içindən qarışacaq. Onda sən qarışmayacaqsan da, mən səni təhdid eləmiş kimi görünəcəm, başa düşdün? Ki, mən səndən şikayət eləmişəm. Sən bu məsələdə kənara çəkilmiş olsan, mən hesab eləyəcəm ki, sən Svetaya dəstək vermiş olursan. Mən çəkilmirəm. Mən sadəcə deyirəm ki, mən ona görə deyirəm ki, lap 10 dəfə deyirsiniz, 10 dəfə gedim üzə. Bilirsiniz necədir, bax. Vəkilim, mənim əmim oğlu vəkildir də, çox gözəl savadlı vəkil. Mən elə şeyləri Səndən yaxşı Yəni məhkəmə mədəni yerdir. Məhkəmə bir var özü eşidir, özü qulaq asır, özü biləcək. Həm də ki uzaq başı mənə neynəyəcək? Məhkəmə maksimum viranədə getdi, mənə neynəyəcək ki? Maksimum lap cəza verəcək. Maksimum deyəcək get küçələri süpür, maksimum da. Yəni belə amma polisdə qorxuram mən. Başa düşürsən? Sualı sənə mən verməyəcəm də. Mən polisə şikayət elədiyimə görə mən uzaq başı onu eləyə bilərəm ki, hə mən Lalədən şikayət edirəm. Siz gəlin Lalənin izahatını məktəbdə alın ki, səndən şikayət var de görüm niyə paylamısan. Başa düşdün? Onu eləyə bilərəm. Amma onda gərək səndən həqiqətən şikayət edim də ondan. Başa düşdün? Hə. İndi də başqa nə? Başqa variantım yoxdur. Tipa mən səni cəzalandırmaq istəyirəm ki, mənə nə? Sən indi qoşulmamısan da, zamanında sən onun içində olmusan. Anladın? Zamanında olmusan da, sən nə istəyirsən? Mən indi sənin canını alım. Onu istəyirsən? Mən zaten səni cəzalandırmamışam elədiklərinə görə. Mən hər şeyi keçib sənə demişəm ki, çölə atmıram, get bir tikə çörəyini yiyəsi ol. Bu qabağında sən sağ olun budur ki, mən çəkilirəm kənara, qoy sizə nə qədər söysün. Mən demirəm ki, çəkim. Mən polisdən mən polisə vermək istəmirəm. İnsan nə eləyirsə eləsin, bir gün onun cəzasını çəkir. Söhbəti yox. Biz də səni cəzalandırmırıqsa, bu o demək deyil ki, sən gedib xanım bəy kimi gəzə bilərsən özün üçün keyflə. Başa düşürəm, mən yenə deyirəm, polisə verə bilmərəm, mən Teymurdan çəkinirəm. Vermə. Bu heç nə yox, gəlib qapının ağzında mənə elə sözlər deyər ki, mən onda gəlib məktəbə gəlməyim. Ona razı. Ay yox, valla yox. O gecə ilə məni apararlar. O balaca adam bilməyin. Ay bax, valla hə. And içir, valla. Tanımır sizi. O balaca adam deyil, elə yerdə onun əlaqələri var ki, vallah bilmirsiniz. Söylə görə harda əlaqələri var? Vallah var da. İndi hər adam deməyəcək ki, mənim əlaqəm var. Yəni tanıyanlar bilir də. Gəlib tutsalar, eləsələr, Teymur bunu boş buraxacaq. Sizcə məni sağ buraxacaq? Başa düşürsünüz? Niyə Teymurun əlində sənin əlində alibi var? Nə olsun, arvadımı tutdururam axı. Arvadına qarşı şey vermişəm axı, ona görə. Mən səni tutdururam, rahatdır sənə. Hə, niyəcə verir? Yaxşı, verin bərədə. Deyərəm polisə ki, mən Lalədən şikayət edirəm, Lalədən izahat alın ki, keçən il içində Lalə olubdur. Onlara da tapşıraram ki, İmini səni günahlandırırıq, səndən izahat istəyəcəkdir. Amma xahiş edirəm ki, məktəbə gəlsin ki, qadın xeylaxıdır. Ora gəlməsin, mən ona şikayət edirəm. Siz gəlin onun izahatını məktəbdə alın ki, sən niyə Ağa xanımın şəkillərini paylatdırmırsan? Sən də deyəcəksən ki, mən paylatdırmamışam, Miraniyə paylatdırıbdır. Mən çap eləməmişəm. O da deyəcək, sən hardan bilirsən? O da deyəcək, sən hardan bilirsən? Dünən yanımda paylatdırıbdır da, mən eləməmişəm deyəcək. Bunlar da sənə nəsə deyəndə, dünən mənə polisə şikayət eləyibdir. Sən ərizə də yazdım ki, Lalə də işin içində olubdur. Yaxşı. Amma ərizə yazsam həqiqətən dərinə getməzdilər da. Ərizə yazsam sənə ziyan olar. Şifahi deyərəm. İfadə verərəm də, başa düşdüm. Qulaq asın, sən mənə sual verdin, məni qoruyacaqsınız, mən sənə cavab verdim. Mən sənə dedim, sən məktəbdəsənsə, sən artıq mənim himayəm altındasın. Polis elə adamdır ki, nə bilim, onların ağzından çıxmaq var ya, ay Fəxrə, deyil, məhkəmə başqa şeydir, o polis başqa şeydir. Onu əsas duran adamlar başqa adamlardır, sən deyilsən, onun özü boyda dərdləri var. Sən onun dərdlərindən birinə çevrilə bilməyəcəksən, istəsən də. Özünü öz gözündə o qədər böyütmə, sən onlara lazım deyilsən. Yox, nə bilim, həqiqətən mən özümü, mən yenə deyirəm, az çox özümü qorumaq istəyirəm, yenə deyirəm, uşağım var, özüm mən kasıb adam, özü kirayədə qalan adamam, mən nəyim var, mən durub çöllərdə ora dartılım, bura dartılım, ona görə deyirəm, Afa xanım. Biz də demişdik, get Svetanın dəstəsinə qoşul, ağzına gələni bizim haqqımızda yaz. İndi oldu da, neyiniyim indi? Sən məktəbin qabağında kim qoruyubdur? Sən parçalayarlar əllərinə versəm. Ona görə gəlib burada mənə nağıl danışma da. Mən səni ancaq bir cür qoruya bilirəm. Sənin özündən şikayət edirəm, gəlib səndən izahat alırlar və sənin də eləyəcəyim o qədər olur ki, mən də xahiş eləyərəm ki, sadəcə gəlin izahatını burada alın. Yaxşı, yaxşı, yaxşı. Sən də özünü müdafiə eləyəcəksən ki, mən paylamamışam, Miranə paylayıbdır. Yaxşı. Götür, get. Oldu.